Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Kanal 13 televiziyasından Soydaş proqramının növbəti buraxılışını sizə təqdim edirik. Soydaş proqramının bugünkü buraxılışında da sizi çox dəyərli bir soydaşımızla tanış etmək istəyirik. Yəqin ki, izləyicilərimizin bəziləri onu tanıyır, amma artıq vətəndədir və vətəndən onunla bərabər bir soydaş proqramına dəvət etdik. Onunla bərabər bir proqram hazırlamağı, qarşıya məqsəd qoyduq və bugün o reallaşdı. İsveçdə fəaliyyət göstərən İsveç-Azərbaycan Birliyinin sədri, hörmətli Sevdə xanım Dadaşova. Sevdə xanım, vətəndə xoş gördük sizi. Çox təşəkkür edirəm, Rüfəl bəy. Sevdə xanım, Bakıya tez-tez gəlirsiniz adətən, yəni il ərzində bir neçə dəfə gəlirsiniz. Bu, vətən sevgisidir ya işlə bağlıdır? Təbii ki, ilk öncə vətən sevgisi. Çünki insan nə qədər tez-tez gəlsə bilə, amma yenə də hər zaman özləyir. Yəni, vətən yerini heç bir yer verə bilməz. Yəni, biz dəfələrlə İsveçli olmuşuq və sizin də qonağızla olmuşuq. Yəni, buna mən şahidəm. Bir də öz dilinizdən eşitmək istədim. Nə ilə məşğulsunuz? İsveç-Azərbaycan Birliyi, səhv etmirəmsə, 2 illi təsis olunub. Bəli. Nə ilə məşğuldur İsveç-Azərbaycan Birliyi? İsveç-Azərbaycan Birliyinin əsas olan məqsədi odur ki, İsveçdə yaşayan azərbaycanlıları bir yerə yığmaq və təbii ki, tək bu deyil. Ondan da əlavə Azərbaycanı layiqli təqdim eləmək İsveçlərə və digər başqa ölkələrə. İsveçdə yaşayan azərbaycanlıları bir yerə yığmaqdan ötürü illərdir federasiya var idi, səhv etmirəmiz. Son illərdə federasiya, siz də o federasiyanın üzvüsü səhv etmirəmiz. Bəli, Məncə, o federasiyalar kifayət deyildimi? Yeni bir təşkilatların yaranmasına ehtiyac vardı mı? Necə bilirsiniz, Rüfəl bəy, 2015-2016-da gördük ki, oradan da yəni boşluq mu demək ya da bəlkə də yəni başqa bir səbəblərə görə. Yalnız çox Stokholm, mən Stokholm şəhərində yaşayıram, yəni ancaq Stokholm'a görə deyə bilərəm. Gördüm ki, nəsə sakitçilikdir, hətta məsəl üçün dostlar, tanışlar, amma mənə elə bir ki, dəstək oldular ki, Sevda bir öz dərnəyimizi də, yəni öz cəmiyyətimizi də yaradaq. Ki, çünki var idi təbii ki, qabaqlar kömək eləyirdim başqa bir təşkilatlara, amma sərbəst olaraq, yəni tam başqa öz istiqamətimizi aparmaq üçün yəni məcbur edibik olar ki, mən bu dərnəyi təzdən, yəni yenidən yaratdım. Yəni 2016-cı ilin dekabrında idi biz sizlə İsveçdə görüşdük, onda artıq qərar vermişdi təşkilatı qurmağa, yəni 2017-nin əvvəllərində səhv edirəmsə 2017-nin fevral ayında biz yarandıq. Fevral ayında yarandıq. Rəsmi qeydiyyata keçdik İsveç hökumətində. Təbii ki, birinci tədbirimiz Novruz bayramı oldu. Çox gözəl, yəni uğurlu bir tədbir oldu. 450 nəfərdən yuxarı, yəni gözləmirdik. Çünki sadəcə bir ayını biz bunu yaratmışdıq. Və yəni, bu qədər insan gəlib iştirak eləməyə bizim üçün böyük bir sürpriz oldu, çox xoş oldu. Hətta məsəl üçün orada illərlə bir-birlərini görməyən azərbaycanlılar, hətta küslü, biz də bilirsiniz də Novruz bayramı adətdir, küslülər barışar. Küslü bilə insanlar bir-birlərini barışdılar və çox yaxınlaşdılar. Təşəkkürlərini bildilər ki, bu cür bir tədbir biz yəni, təşkil elədik. Azərbaycanda müğənnilər gəlmişdi, musiqiçilər gəlmişdilər, sağ olsunlar onlarda. Və nə maraqlı bir şeydir ki, yəni orada hansı cəmiyyətdən istəyirsiniz, yəni kuzey, güney, federasiya olsun ya da başqa bir hər yandan gələn olmuşdu qonaqlarımız və bu çox sevindirici bir hal idi. Sevdə xanım, mənim bildiyim qədərilə İsveçdə 35-40 min arası azərbaycanlı yaşayır. Onun bir 90%-i Güney Azərbaycandan köçənlərdir. 30-35 min civarında və əsas yerləşdikləri məkanlar da Stokholm, Göteborg, yəni Göteborg deyirik biz ona. Bir də Malmö-dur. Yəni əslində İsveçin 3 ən böyük şəhərləri də bulardı mən belə. Sizin bir quzeydən keçmiş, sizin buradan getməyiniz 20 il olmaz yəqin ki. 2003-də. 2003, yəni 16 ildir gedmişsiniz. Güneylilər var ki, 80-ci illərdən gediblər ora, ən son 90-cı illərdə gedənlər də var. Sizlərin quzeyli, güneyli, çünki mən özüm bütövü qarşıyam, bütöv Azərbaycan sevdalısıyam,
Mənim üçün güneyli-quzeyli soydaşlarımızın qarşılıqlı inteqrasiyası çox önəmlidir. Bax, o inteqrasiyanı necə təmin edirsiniz? Bax, bizdə məsəl üçün nə qədər kuzeyli Azərbaycanlılar var, o qədər də güneyli Azərbaycanlı var. Məsəl üçün, mən özüm kuzeydən olsam belə, yəni güney Azərbaycanlının çox böyük bir dəstəyi görürəm. Görürəm ki, onlar, yəni, hətta onlar bizdən daha, yəni, elə bir soydaşlarımız var ki, yəni, Azərbaycanlılar var ki, 30 ildir İsveçdə yaşayırlar. Təbii ki, onların təcrübələri hər tərəfli bizdən daha çoxdur və, necə deyim, bir böyük qardaşlığı eləyirlərmi, yol göstərirlər, kömək edirlər. Yəni, buna görə mən onlara çox təşəkkürlərimi bildirirəm və təbii ki, saf İsveç-Azərbaycan birliyi bizim üçün ay günü, küzey, ay bilmirəm, rus dili, Azərbaycan dili, yəni kateqoriya yoxdur. Biz insanları heç bir zaman statuslara bölmürük və bizim üçün hər kəsə bizim qapımız açıqdır. Yəni, kim özünü Azərbaycanlı sayırsa, buyursun gəlsin. Tək Azərbaycanlılar da yox, Rüfət Bey, hətta türklər var, uyğurlar var, özbeklər var, İsveçlilər var, yəni bizim həqiqətən də yəni bizim üzvlərdir, bizim dərnəyimizdir. Çox gözəl, yəni bu təqdir olunan sualdır. Hətta idarə heyəti də İsveçlilər var. Yəni sizin idarə heyətində İsveç vətəndaşı var. İsveç vətəndaşı var, bəli. Var. Onların bax sizin idarə heyəti mən sizə saf bir sözünüzü kəstim başdan. Buyurun, buyurun. Hətta o İsveçliyə deyirlər ki, o qədər Azərbaycan Azərbaycandan danışır ki, axırda ona deyirlər ki, sən millətvi dəyişdin mi? Elə mi? İsveçlilər özləri deyir. Sən millətvi dəyişdin mi? Azərbaycanlı mı oldun? Sən deyir, hep bütün günüdür gəzib Azərbaycan danışdın. Yəni, Azərbaycanlı, elə bir yəni, tanışlar, dostlar, İsveçlər var ki, həqiqətən o qədər mən Azərbaycanla danışmışam, o qədər mən göstərmişəm videoları, şəkilləri. Həqiqətən çox böyük bir maraq göstərirlər, gəlmək istəyirlər. Elə bir, məsəl üçün, təşkilat var ki, Sensus, orada da, məsəl üçün, o da təhsil idarəsidir. Onlara mən Qobustanda olan şəkilləri göndərdim və heç bir şey demədim. Sadəcə şəkilləri ki, yoxlamaq üçün görün bu necə bir reaksiya verəcəklər. Çox böyük bir reaksiya, yəni ki, bu hardadır, harada yerləşir, linki göndərdim, oxudular. Və xahiş edirlər ki, belə bir şey təşkil eləyik ki, gəlsinlər Azərbaycana, öz canlı olaraq onları görsünlər. Orada vikinglərin naxışları var. Doğru, doğru, var. Və hətta yəni, sadəcə onunla yox, yəni, mən onlara çox şey danışıb, çox bizim bayramımızda Azərbaycanlardan tanıdım. Hətta mən kiminlə gəlib tanış oluram, məsəl üçün, idarələrdə, idarə rəislərimi, onlar məlumatları çox azdır Azərbaycandan. Hər dəfə də deyirlər ki, ay nə yaxşı ki gəldin, nə yaxşı ki biz Azərbaycanla heç bir zaman işləməmişik, necə maraqlı ölkədir, necə maraqlı mədəniyyətiniz var. Yəni, indi görək də, inşallah onu da edəyək. Sevdə xanım, təsadüfi deyil ki, vaxtı da Tur Heyerdal'da Skandinavların Azərbaycanla soy köklərinin bir mənşədən olması haqqında da fikir sürmüşdür. Üzərində dayanmalı məsələdir. Mən elə gəlir ki, İsveçdə, Norveçdə, Danimarkada bu ölkələrlə, yəni bir şeydən Avropada insani dəyərlərin, hüquq dəyərlərinin, qanunun aliliyinin təmin olunduğu baxmayaraq ki, illərdir öz siyasi idarə etmə formalarını, yəni dövlət idarə etmə formaları monarxiyadır. Amma insan mehvərli ölkələrdir. Xoşbəxtlikdən mən gəzmişəm, görmüşəm orada insana verilən dəyəri və bir də sizlərin orada bir Azərbaycan adına fəaliyyət göstərməniz və gerçəkdən qürur vericidir ki, sizin safda, saf əziz izləyicilərin də nəzərinə çatdırım ki, elə İsveç-Azərbaycan birliyi anlamındadır. Svetska, Azərbaycanska, Föreningska, saf. Yəni, saf adı ilə məşhurdur. O safın idarə heyətində İsveç vətəndaşının olması da, təqdir olması, əslində, alışlanması haldır ki, bir İsveçli özünü Azərbaycan mədəniyyətinin təbliğ olunduğu cəmiyyətin rəhbərliyində görürsə, əslində, torpaq da, vətən də insanı ilə dəyər tapır. Yəqin ki, onlar da sizlərin simanızda Azərbaycan insanının dəyərini görüblər.
Gerçekten bizim insanımız değer veriləsidir. Çox təəssüflər olsun ki, biz zaman zaman özümüzlə özümüzü dəyərləndirə bilməmişik. Bu, hə, siyasi idarə etmə formalarından asılıdır, düşdüyümüz coğrafiyadan da asılıdır, yaşadığımız problemlərdən də asılıdır. Mən istəyərdim ki, Sevda Dadaşova 16 ildə Azərbaycan, siz ixtisasca həkim olmuşsunuz, doğru mu mən? 16 ildir oradasınız, amma Azərbaycanla sizi sıx bağlayır, hətta burada eviniz də var, yurdunuz da var, gəlirsiniz, gedirsiniz, amma bir də bir İsveç vətəndaşı olaraq, İsveçli olaraq Azərbaycan İsveçdən necə görünür? Azərbaycan İsveçdən necə görünür? Biraz çətin sualdır. Göz gördüklərinizi necə görürsünüz İsveçdə Azərbaycana baxanda? Amma mən sizə bir şey deyim ki, hər il demək olar ki, mən Azərbaycana gəlirəm və gəldikcə yəni, yeniliklər görürəm, təzə yeni bir şeylər və həqiqətən də yəni, görsəmiz ki, buradakı vəziyyət daha da yaxşı olur, düzəlir. Şəhərindən tutmuş, yəni, çox gözəlləşir, yəni, təzə yeni parklar tikilir. Sonra hətta aeroportdan başlayaraq, qabaq, yəni bir 10 il bundan qabaq necə səni qarşılayırdılar və indi bugün necə qarşılayırlar, həqiqətən də sevindirici bir hal. Gən inkişaf var, irəliləyiş var. Bəli, bəli. Aha. Sonra bu Hasan xidmət ki, yarandı. Yəni, çox dəyişikliklər var və mən əminəm ki, həqiqətən əminəm yəni ki, qısa bir zamanda biz heç Avropadan yəni bu şəkildə yəni qanunlara riayət etməyik. Biz Avropadan geriyə qalmayacaq. Sadəcə biraz zaman lazımdır. Mən çox pozitiv insan olduğuma görə də mən həmişə pozitivi görürəm. Mən həmişə onları arzulayıram. Pozitivi arzulayıram simbol öz vətənim üçün. Amma yəni, bütün negativlara da hazır olan bir insanam. Təbii ki, negativlər amma deyilməlidir ki, onların həlli mümkün olsun. Elə deyil bəli, mi? Bəli, bəli. Yəni, biz də istəyirik ki, bayaq təkrar elədim, siz orada yaşayırsınız, mən də gedib görmüşəm. Yəni, biz də istəyərdik ki, İsveçdəki qanunlara riayət, İsveçdəki insana hörmət bizdə də olsun. Hə, təbii ki, mühitimizdə də fərqlər var, coğrafiyamızda da, havamızda da, hətta günəşin batıb çıxması orada daha fərqli olur, bizdə daha fərqli olur. Bunlar çox fərqlərdir. Amma bəzi şeylər var ki, məsələn, hüquq, qanunun aliliyi nə olar Azərbaycanda da icra olunsa, Azərbaycan insanı da İsveçdə yaşayan insan kimi dəyər qazansa, bu sizə də xoş olar. Təbii ki. Amma yenə də müqayisə edəndə 10 il bundan qabaq və bugün fərq böyüdür. Sonra deyirsiniz, Azərbaycan oradan necə görsənir İsveçdən? Hamıya məlumdur bu saat məsələsi, məsəl üçün də. İndi oturub saatını araşdırırlar ki, kimindir, nədir, haradandır. Heç kəs də fikirləşmir ki, bəs bu İspaniyada bu uğurlu hadisəsi olub. Niyə belə, yəni, vəziyyət niyə belədir? Yəni, demək istəyirəm ki, İsveçdə axtarırlar, bahanə axtarırlar ki, yəni, Azərbaycanı pisləsinlər, amma bu müvəqqəti olan bir haldır. Yəni, bəhanə vermək lazım deyil, elə deyil mi? Müvəqqəti olan bir şeydir, çünki artıq biz orada varız. Yəni, biz deyərkən ki, mən safı yəni, nəzərdə tutmuram, biz Azərbaycanlılar orada varıq və yavaş-yavaş orada yəni, Azərbaycanın həqiqi mənasında, yəni Azərbaycan necədir, onu biz onlara, İsveçlərə və başqa xarici ölkədən gələn vətəndaşlara biz onları tanıdırıq. Sevdə xanım, keçən ildən Azərbaycanda Diaspora Komitəsində böyük dəyişikliklər oldu. Komitənin sədri dəyişildi. Bundan öncə Diaspora Komitəsi ilə bağlı, hətta dövlətin ən yüksək səviyyəsində ciddi iradlar bildirildi. Sizin də fəaliyyətiniz faktiki olaraq yeni diaspora rəhbərliyi ilə eyni vaxtda düşür. Bəli. Yəni, diasporaya yeni nəfəs gözləyir soydaşlarımız. Necə düşünürsünüz? Gəlişmə var mı? İrəliləyiş var mı? Yəni, siz hər halda 2017-də yaranmışdınız, görmüşdünüz. Bilirsiniz, mən demək olar ki, 2017-də, 1 fevralda biz yarandıq. O vaxtlar başqa bir sədr idi. Heç bir əlaqəm yox idi, çünki maraqlanmırdılar heç belə, yəni, kontakta girməyə, nəsə bir şeylər yardım göstərməyə, dəstək olmalı, yəni, can atmırdılar. Yəni, o qədər də, yəni, mənim kontaktım yox idi.
Amma təzə sədir Fuad Muradov gələndə söhbətlərimiz olub bir neçə dəfə. Həqiqətən də Fuad müəllimin fikirləri, düşüncələri, planları çox xoşuma gəlir. Yəni, çox görsənir ki, həqiqətən bu insan öz işini sevən bir insandır. Çox gözəl. Bizim Sevda xanım, uzun illər diaspora ilə bağlı böyük bir problem olub, yəni Avropada da, başqa ölkələrdə də. Diasporada fəaliyyət göstərənləri Azərbaycan hakimiyyətinə münasibətdə bölüblər. Siz necə düşünürsünüz? Yeni rəhbərlik diasporanı sırf dövlətin maraqlarına xidmət etdirməyə təşviq edə biləcəkmi? Yəni, söhbət bundan gedir. Yəni, mən deyirəm ki, Avropada yaşayırsınız, Avropada vətən qeyrəti çəkirsiniz, Azərbaycanın bayrağını ucaldırsınız, Azərbaycanın şeirini, musiqisini, mədəniyyətini yayırsınız, tarixini yayırsınız. Belə olan bir fəzada, belə olan bir ortamda bir də sən Azərbaycanda hansı partiyanı dəstəkləyirsən, sən digər partiyanı dəstəkləyirsən. Belə ayrımçılıq mənə gəlir ki, Azərbaycan xeyrinə addım atmağa imkan verməz. İndi bu proses dayanıbmı? Bu prosesə müəyyən önləyici addımlar atılıbmı bu proseslə bağlı? Rüfət bəy, mən bilmirəm, siz bilirsiniz ya yox. Yəni, komitə, diasporalı iş üzrə komitə, dövlət komitəsi, onlar bütün dünyada şuralar yaratdılar. Koordinasiya şuraları yaratdılar və orada da onların əsasnaməsi var. Əsasnamədə də yazılır. Hər kəs ki, özünü Azərbaycanlı sayır, şuranın üzvü ola bilər. Yəni, bu, məncə, yetərincə cavabdır ki, orada həm özləri hər dəfə deyirlər ki, yəni, kim istəyirsə, buyursun, şuranın qapısı hər kəsə açıldır. Yəni, Azərbaycanın naminə, bunun bir hüquqi bazası da var. Kim nə iş görmək istəyirsə, buyursun. Yəni, mən bu bir ildə heç bir ayrı seçkinlik hiss eləməmişəm. Çox gözəl. Mən bir siz nə demək istəyirəm, Sevda xanım? Çox istəyərdim elə olsun. Deməli, qonşu İran İslam Respublikası var. Və ölkənin yarıdan çoxu Azərbaycan türkləridir. 1979-cu ilin, səhv edirəmsə, aprel ayının 1-də, yəni Cumhuri günüdür, Cumhuri İslami günü hesab edirlər onu da. Belə bir konstitusiya qəbul olunub. Konstitusiyanın 15-19-cu maddələrində təsbit olunub ki, hər millət öz ədəbiyyatını, dilini inkişaf etdirmək hüquqına malikdir. 40 ildir. Bu günlərdə söhbət yayılıb ki, İranda ana dilimizdə təhsilə başlayıblar, amma faktiki olaraq pilot layihələrdir. Ana dilində təhsilin heç bir sistemi yoxdur. Yəni, bu hər halda verilişimizin mövzusuna aid olmasa da, mən ona görə deyirəm, qanunda olması, hüquq bazasının olması yaxşıdır. Amma bir də var onun reallaşdırılması, praktik olaraq həyata keçirməsi. Mən çox istəyərdim ki, o koordinasiya şuralarında təmsilçiliyi ilə bağlı, xaricdə yaşayan heç bir soydaşımıza məhdudiyyət qoyulmasın. Bir halda ki, o soydaşımız Azərbaycanın ərazi bütövlüyünə, Azərbaycanın suverenliyinə, Azərbaycanın varlığına qarşı mübarizə aparıb, necə ki, Hollandiyada vaxtı ilə Talışı Muğan Respublikasının özünü, qondarma Talışı Muğan Respublikasının prezidenti elan etmiş, Əlkiram Ümmətov kimlər də var ki, bugün, yəni onu mən şəxsən, təkcə o separatizminə görə yox, bugün erməninin qucağında oturmasına görə qınayıram və lənətləyirəm hər zaman ki, bu sən ümumiyyətlə Azərbaycanda yaşayan 100 minlərlə talışa qarşı xəyanət etmişsən. Yəni, belə insanların Koordinasiya Şurasında olmasını istəməzdim, amma Azərbaycanın varlığını, Azərbaycanın uğrunda mübarizə aparan insanları orada olması gerçəkdən vacibdir. Gözləntiləriniz nədir? Məsələn, Bakıdan bir soydaş olaraq gözləntiləriniz nədir? Məsəl üçün, biz saf olaraq, məsəl üçün, İsveçdə olan səfirlik, nümayəndəlik bizə böyük bir dəstək göstərir və biz onlara çox minnətdarıq. Təbii ki, komitədə bizə çox başda Fuad müəllim olmaqla dəstək göstərir, həm maddi, həm də mənəvi. Hətta bilirsiniz də, elə bir hallar olur ki, insan haradasa ruhdan düşür, amma bir ki, onların kəlmələri yetər ki, daha da yəni həvəslə bu işi davam etmək. Bilirsiniz ki, diasporanla işləmək, yəni diasporacı olmaq
bu hamısı könüllü, insanlar fədakar olmalıdır. Biz bunu sevə-sevə edirik, özümüzə borc bilib eləyirik. Və ən azı mənəvi dəstəyə bizim hər zaman, hər tərəfdən ehtiyacımız var. Sevda xanım, indi isə mənim üçün çox maraqlı olan mövzuya keçirəm, yəni söhbətimizin bu bölümünə keçirəm. Saf 2 il ərzində, 2 ildən artıq olur da, 2 il ərzində hansı işlərə imza atmışdır? Yəni, bunun səs sorağını çoxdan da eşidirik. Biz də öz dilinizdən eşitmək istəyərdik ki, kanalın izləyiciləri tanış olsunlar, yəni SAF-ın fəaliyyəti ilə bağlı. 2 il ərzində təbii ki, önəmli günlər. Həm bayramlar, məsəl üçün, Novruz bayramıdır, Həmrəlik günüdür, Respublika günüdür. Azərbaycandan müğənnilər, musiqiçilər dəvət edirik, canlı yəni musiqi ilə gözəl bir şəkildə qeyd edirik. Bunlar niyə lazımdır? Həm öz azərbaycanlarımız bir-birini görüşsünlər, həm gələcək nəsil uşaqlar ki var, onlar bizim adət-ənələri bilsinlər, həm də biz bu mədəniyyətimizi xaricilərə tanıtdırırıq. Ondan başqa da təbii ki, bu 20 yanvardır, Xocalı hadisəsidir, onları mütləq biz qeyd edirik və onu da çalışırıq ki, biz yox Azərbaycanlılar, oturub Azərbaycanlılara yox, biz çalışırıq ki, İsveçlilərə danışsınlar. Birinci biz gedirik, ona görə deyirəm, idarə heyət biz İsveçli, o çox gözəl bir məlumatı var. Hətta mən onu birinci dəfə danışanda ağlamışdı. Çox pis təsir eləmişdi, videolara da baxan, izləyən, Xocalı ilə belə. Yəni, böyük bir faciə, yəni bir tragediya, yəni bir neçə gün hətta özünə gələ bilmirdi ki, yəni doğrudan mı, həqiqətən mi belə bir hadisə olunub? Ondan başqa, məsəl üçün, biz seminarlar keçirdirik, inteqrasiya necə, sonra bilməyəm, insanın hüququ, diskriminasiya, yəni bizə hər zaman İsveçdə yaşayan Azərbaycanlılar müraciət edə bilərlər və eləyirlər də. Kimə hansı mövzuda olur, fərqi yoxdur. Balacadan çıxmış, tüşüz, onlu böyükə qədər müraciət edirlər və biz bacardığımız qədər onlara yardımcı oluruq. Dillə mi, əlaqə, zəng vurmaq mı, ya da məsəl üçün hansısa bir başqa bir dəstəyimizi əsirgəmirik. Ondan da əlavə, məsəl üçün, bir il bundan qabaq, hələ bir ilimiz yoxdur, sentyabrın biri olacaq bir il, bir məktəb yaratdıq. O məktəbdə Azərbaycan dili mütləq. Birincisi, bizdə belə bir qanundur ki, bilməsə bilə, bizim məktəbdə Azərbaycan dilində danışırıq ancaq. İki qanunumuz var, ancaq Azərbaycanca danışmaq və görüşərkən mütləq bir-birimizdən qucaqlaşırıq. Yəni, biz səmimiyyət bir-birimizdə yaradırıq. Hətta uşaqlarının, müəllimlərin arasında və yəni. Yəni, bir ailə aurası yaradırıq biz o məktəblə. Həm uşaqlar gəlir, avtomatik olaraq Azərbaycan dilini, hələ bir ailələrdən uşaqlar gəlir ki, həqiqətən, ana-ata bir Azərbaycanlı olsa da Azərbaycanca bilmir. Hansısa bir səbəblər, o bizə maraqlı deyil. Amma bizə maraqlı odur ki, gəlsin məktəbdə öyrənsin. Qulaq asır, işidir, başa düşmür, tərcümə edirəm, məsəl üçün, təzə-təzə gələndə uşaq yardımcı oluruq təbii ki. Amma sonra vaxt keçir, bir ay keçir, iki ay keçir, görürük ki, bu uşaq başa düşür. Bir də görürük, aha, uşaq biz Azərbaycanca cümlələr deyir. Yəni, avtomatik olaraq gələrkən, Azərbaycan dilini öyrənirlər, Azərbaycanlı dostlar qazanırlar, onlar məktəblən də dışarıda görüşürlər, gəzirlər, WhatsApp-la qruplar yaradırlar. Yəni, biz sevinirik, çünki onlar bizim gələcəkdir, onlar bizim gələcək. Çox maraqlıdır, Sevda xanım ki, bugün Azərbaycanda kütləvi şəkildə rus dilli məktəblərə axın var. Bunun səbəbləri var, səbəblərindən biri də xarici dil sayılır da, əralda rus dili Azərbaycanda. Sovetlərdən sonra Azərbaycan dövlət dili, Azərbaycan dilidir, Azərbaycan türkçəsi, əslində bu adla bağlı da problemimiz var. Amma əgər sən rus dilində məktəbləri dövlət büdcəsindən maliyyələşdirib, onları inkişaf edətdirəcəksənsə və Moskvadan dərsliklər gətirəcəksən, təbii ki, orada təhsilin keyfiyyəti yuxarı olacaq. Tam bu prosesin əksinə olaraq siz İsveçdə ana dilimizin yaşanması üçün mübarizə aparırsınız. Buna görə sizə təşəkkür edirəm. Mən istəyərdim ki, verilişimizin sonlarına da yaxınlaşaraq, nə kimi, yəni ənənəvi sualdır, yəni biraz da şablon sualdır ola bilər. Nə kimi işləri planlaşdırırsınız bax gələcəkdə, bax saf olaraq,
Sizin yəqin ki, Stokholm Azərbaycan Mədəniyyət Mərkəzi ilə də bərabər çalışırsınız. Bəli. Sonra Cavanşir Bəygi ilə də, Qarabağ Dərnəyi ilə də, digər təşkilatlarla da, İstəyir Azərbaycan Evi ilə də. Yəni, biz çalışırıq hər kəslə əməkdaşlıq eləmək. Kim bizə, demək olar ki, qapısını açırsa, biz, yəni, ya da biz kiməsinə təklif edirsə, yəni, əməkdaşlıq etmək, iş birliyi etmək biz hər zaman varıq. Fərqi yoxdur, hansı cəmiyyətdir, hansı dərnəyimi ya da... Amma məcburiyyət yoxdur, məcburiyyət yoxdur. İndi deyirsiniz ki, bizim məqsədimiz nədir? Yəni, nə kimi planlarınız var? Planlarımız odur ki, bacardığımız qədər Azərbaycanı layiqlicə təmsil edək. Məsəl üçün, bax... Nobel məsələsi də var idi, Nobel muzeyinə getmişdik, oranın müdürünə danışmışdıq ki, niyə bax, bu Nobel qardaşların bu qədər böyük bir fəaliyyəti olub Bakıda, Azərbaycanda, amma burada muzeydə balaca bir növxə də olsa iş olanmayıb. Yoxdur. Əsla yoxdur orada. Yoxdur. Yəni, mən onu getmişəm, amma içərisini tam gəzə bilmək. Yoxdur orada bir şey, sadəcə belə bir titrlar gedir orada, orada məsəl üçün biraz... Bir cümlə var ki, bunlar Azərbaycanda yanı Nobel qardaşları olublar və salam. Düzü danışdıq, söz verdi, görək inşallah. Bəlkə burdan ora material aparmaq lazımdır. Yox, onlarda yetərincə var elə bir şeylər, sadəcə bunların yerləri yoxdur, muzey balacadır deyə. Gözləyirlər ki, daha geniş yer versinlər, onlar köçsünlər ora. Bu bələdiyyənin binasıdır da, elə deyilmi? Bu içəri şəhərdədir, içəri şəhərdədir. İndi görək inşallah nə olacaq. Sonra bizim bir rəqs qrupumuz var. Adını Qarabağ qoymuşuq. Onu da niyə qoymuşuq? Biz mədəniyyətlə məşğuluq, biz siyasiyyətlə məşğul deyilik. Amma bir incə bir xətlə biz hər zaman Qarabağı toxunuruq. Biz Azərbaycanlılarıq, amma Azərbaycandan çıxanda hamımız Qarabağlı olmalıyıq. Şübhəsiz. Qarabağ bizim yaralı yerimizdir. Adın özünün belə orada... Hallanması çox önəmlidir. Bəli, çünki orada demək olar ki, bizi artıq çox qəşən tanıyırlar orada. Bütün festivalları, demək olar ki, tədbirləri çoxusuna dəvət edirlər və orada millərcə publika olur və publikanın arasında hansı millətlər istəyirsiniz var və təbii ki, ermənilər də var. Biz də orada çıxarkən, uşaqlar çıxış etmədən öncə orada Qarabağ Azərbaycanın işğal torpağıdır. Millərcə uşaqlar doğma torpaqlarından didərgin olublar. Biz Qarabağ ədalət istəyirik, biz bütün dünyada yaşayan uşaqlara sülh istəyirik deyərək başlayırıq çıxışımızı və bu uşaqların çıxışları böyük bir gürültür alqışlarla qarşılayırlar. Həm geyimləri, həm rəqsləri çox profesional bir şəkildə... Qarşıda hər hansı bir proqram nəzərdə tutmuşsunuz? Var, çox şey yanı var. Həm bizim öz təşkil elədiyimiz konsertlar, tədbirlərdir, həm məsəl üçün başqa bir ölkələrdə də təşkil olunmuş festivallardır. Hətta biz İzraillə hər il martın 29-dan aprelin 5 gün bütün dünyadan uşaqlar gəlir. Hər gün bir şəhərdə olur. Yerusalimdə, Tel Avivdə, Badiyam, sonra 1-2 dənə də. Hər şəhərdə 5 ölkədə festivallar keçirilir. Və bizə ora dəvət almışıq ki, biz gedik... Sülh missiyalıdır da. Bəli, bəli, mütləq. Biz Qarabağ rəqs qrupu İsveçi təmsil edir orada. Gözəl, çox gözəl. Çox gözəl. Yəni, İsveçi təmsil edir Qarabağ qrupu. Və orada mən, bəli, çox belə maraqlı bir şeydir. Simvalik olaraq da çox maraqlı. Və orada da bir soruşur, yəni, deyim ki, biz Azərbaycanlı millət olaraq, biz tək-tək İsveç bayrağını yox, Azərbaycan bayrağını da istəyirik səhnədə çıxarda. Bizə icazə verdilər. Gözəl. Hətta dedilər ki, Azərbaycan heç bir zaman qatılmayıb o festivala. Yaxşı olar, siz gedib Azərbaycan bayrağımda orada. Yəni, orada artıq iştirak etmişsiniz, edəcəksiniz. Edəcəyik. Tamam, gələnin 2020-də, martın sonu, 5 gün biz orada olacaq, 5 şəhərdə. Bizim Qarabağ rəqs qrupu orada İsveçə təqdim edəcək. Çox gözəl. Və bundan sonra əlavədə təbii ki, məktəbi davam etmək, daha da gücləndirmək. Çünki bizim məktəbdə tək dil, Azərbaycan dili yox. Azərbaycan musiqisidir, Azərbaycan mədəniyyətidir, ədəbiyyatıdır, tarixidir. Bunları hamısını, məsəl üçün, biz orada çalışırıq. Daha da yüksək səviyyədə inkişaf edirik. Yəni, bunlara yalnız sevinmək olar, bunlara yalnız qürurlanmaq olar. Mən sizə təşəkkür edirəm. Yəni,
soyuq. Bir dəfə Norveçdə soydaşlarımızla görüşəndən sonra yazılarımın birində yazmışdım ki, soyuq Skandinaviyada Azərbaycanın isti nəfəsini yaşadan soydaşlarımız. O kateqoriya siz də aidsiz. Sizə təşəkkür edirəm. Çox təşəkkür edirəm. Və fəaliyyətinizdə uğurlar diləyirəm. Çox sağ olun və çox böyük bir ümidlə sizi təkrar İsveçdə, Stokholm şəhərində İnşallah görüşər inşallah. Bütün soydaşlarımıza salam deyin. Yəni, buradan da bizim efir imkanlarımızdan kanalımız kameraları önündə istifadə edib. Bütün soydaşlarımızda, İsveçdə yaşayan, Norveçdə, Avropanın istənilən nöqtəsində yaşayan soydaşlarımıza var olun deyirik Azərbaycanın adını, varlığını. Yəni, siyasi mənsubiyyətinə asılı olmayaraq hər kəsə aiddir bu. Azərbaycanın varlığını uzatdan hər kəsə buradan Azərbaycandan, yəni yeganə Azərbaycan adında müstəqil Respublikanın paytaxtından salam və sayğılarımızı çatdırırıq. Bir daha nəzərinizə çatdırıram ki, bugünkü verilişimizin qonağı İsveçdə fəaliyyət göstərən İsveç-Azərbaycan Birliyinin sədri Sevda xanım Dadaşov idi. Sağ olun, sağ ola qalın. Bir daha təşəkkür edirik.